Verilmiş sürət məsələsinin şərtinə baxaq. Sürətləri fərqi 36 kilometr bölmüş saat olan 2 avtomobil A məntəqəsindən eyni anda əks istiqamətdə hərəkətə başladılar. Deməli, hər hansı A məntəqəsindən əks istiqamətdə hərəkətə başladılar. 3 saat sonra aralarındakı məsafə 546 kilometr olduğuna görə, sürəti zəif olan avtomobil saatda neçə kilometr yol getmişdir? Sürətləri fərqi 36 kilometr bölmüş saat olduğu üçün, əks istiqamətdə hərəkət edən avtomobillərdən birinin sürəti V olsa, V olsa. Biz digərinin sürətinə V + 36 deyə bilərik. Çünki aradakı fərq 36-dır. Eyni anda əks istiqamətdə hərəkət edərkən, zaman keçdikcə avtomobillər bir-birindən uzaqlaşırlar və bəlli bir müddət sonra, 3 saat sonra, 3 saat sonra onlar arasındakı məsafə 546 kilometrə bərabər olacaq. Əgər onlar əks istiqamətdə 1 saat yolda olsaydılar, onlar arasında məsafə v + v + 36 olardı. Bu bunların 1 saat ərzində getdiyi yol. Amma aralarındakı 546 kilometrlik məsafəni 3 saat müddətində yarandığını nəzərə alsaq, 2 avtomobilin 1 saata getdiyi yolu 3-ə vurub aralarındakı məsafəyə, 546-ya bərabərləşdirəcək. Burda 2v + 36 = 546 / 3 olacaq 182 2v = 182 - 36 olacaq 146 onda v = 73 sürəti zəif olan avtomobilin sürəti olacaq 73 sürəti çox olan avtomobilin sürəti olacaq 73 + 36 biz 9. Bizdən sürəti zəif olan avtomobili soruşduğu üçün düzgün cavab variant olacaq. A variantı